Elmar Vəliyevi güllələyən Yunis Səfərovla bağlı sosial şəbəkələrdə və mətbuatda müxtəlif informasiyalar dolaşmaqdadır. Bugünə qədər onu FETÖ terror təşkilatından tutmuş işi düzvü olmağa qədər ittiham ediblər. Yunis Səfərovun hətta ermənilərlə bağlı olduğu da iddialar çərçivəsindədir. Bu iddianı hərbi prokuror Elmar Vəliyevin qardaşı Xanlar Vəliyev səsləndirib. Xanlar Vəliyevin bildirdiyinə görə Yunis Səfərovun anası ermənidir. Məhz buna görə də Azərbaycan xalqı ilə düşmən olan Yunis Elmar Vəliyevi güllələyib. Bir neçə dəqiqə bundan öncə isə Azad Söz səhifəsi Yunis Səfərovun doğum haqqında şəhadətnaməsini paylaşaraq Yunisin anasının ad və soyadını cəmiyyətə çatdırıb. Şəhadətnamədə görünür ki, Yunisin anasının adı Leyla xanım, soyadı isə Hüseynovadır. Səhifə bildirib ki, Leyla xanım Hüseynova əsl Gəncəlidir.